Sabahınız xeyir olsun, dəyərli izləyicilər. Ayr24-ün efirində işimiz var. Səhərdə yaxın 3 saat ərzində iqtisadi, siyasi, sosial və bir sıra mövzularla qarşınızda olacağıq. Əlbəttə ki, həmkarlarımızın da bağlantılar da olacaq. Onların da şərhlərini və reportajlarını da sizə çatdırmağa çalışacağıq. Beləliklə, işimiz var. Səhəri təqdim edirik. Sabahınız xeyir olsun, sənin də Cinara. Sabahınız xeyir olsun, Rasim. Sabahınız xeyirli uğurlu açılsın. Ayr24-ün dəyərli izləyiciləri, bəli, işimiz var. Səhərə baxırsınız və yaxın 3 saat ərzində əsas xəbərlərin müzakirəsini aparacaq, amma ilkin olaraq gəlin anonslara nəzər yetirək, görə gündəmdə nələr var. ATƏT-in Nazirlər Şurasının ötən gün İsveçin paytaxtı Stokholmda keçirilən icrası barədə siyasi ekspertlərlə müzakirə etməyə çalışacaq, çünki orada çox tərəfli görüşlər oldu və Azərbaycan-Ermənistan münasibətlərinə dair bəzi qərarların qəbul olunduğu da deyilir. Azad olunan ərazilərdə aparılan mina təmizləmə prosesi barədə də rəsmi qurumun nümayəndəsi ilə danışmağa çalışacağıq. Bugün eyni zamanda Milli Məclisin plenar iclasında büdcəyə dair müzakirələr aparılacaq, detalları Milli Məclisin üzvündən soruşacağıq. Belə, dəyərli izləyicilərimiz, təbii ki, anonslarımızı diqqətinizə çatdırdıq. İndi isə sıra manşet xəbərlərindədir. Görək yerli və dünya gündəminin əsas manşetini hansı xəbərlər zəbd edib. Qərblə Belarus arasında ziddiyyətlər daha da kəskinləşir. Avropa İttifaqı Belarusa qarşı 11 hüquqi və 17 fiziki şəxsin daxil olduğu 5-ci sanksiyalar paketini artıq təsdiq edib. Bu barədə qurumun şurasının hökumət bülletenində dərc olunmuş qətnamədə deyilir. Sanksiyalar Brüsselin Minskdən hibrid hücum hesab etdiyi miqrasiya böhranı ilə əlaqədar qəbul olub. Avropa İttifaqı həmçinin xəbərdarlıq edib ki, vəziyyət yaxşılaşmasa, məhdudlaşdırıcı tədbirləri sərtləşdirməyə davam edəcək. Beləliklə, bugündən Belarus üçün qara siyahıya salınmış şəxslərin ümumi say 183 fiziki və 26 hüquqi şəxsə çatdırılıb və dövlət məmurları da bu siyahıda daha çoxluq təşkil edir. Və digər bir məlumatımız da var. Avropa İttifaqı Yordaniya və Namibiya istisna olmaqla qısa müddətli səyahət üçün icazə verilən ölkələrin siyahısını qısaldıb və bu barədə Avropa İttifaqı Şurasının dərc olunmuş bəyanatında deyilir. Avstraliya, Argentina, Bəhreyn, İndoneziya, Kanada, Qətər, Kolumbiya, Küveyt, Yeni Zelandiya, Birləşmiş Ərəb Əmirlikləri, Peru, Ruanda, Səudiyyə Ərəbistanı, Uruqvay, Çili, Cənubi Koreya bu siyahıda qalıb. Bundan əlavə Avropa İttifaqı öz sərhədlərini Çin vətəndaşları üçün açmağa hazırdır deyə bildirilir. Bəli, omikron səbəbindən bir sürü ölkələr artıq qapanmalara gedirlər. Elə yeri gəlmişən Birləşmiş Ştatlar Prezident Biden də bununla bağlı hökumətin qərarını verdi. Omikron ştamının yayma təhlükəsi ilə əlaqədar olaraq Yaponiya hökuməti 6 ölkə ilə və regiondan gələnlər üçün karantin tələblərini sərtləşdirdi. Belə ki, Qana, İrlandiya, Norveç, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı və Kaliforniyadan gələnlər üçün xüsusi müəssisələrdə 3 günlük karantin tətbiq olunur. Müvafiq tədbirlər dekabr ayının 4-də, yəni sabahdan qüvvəyə minəcək. Və təbii ki, omikron ştamı ilə bağlı bir sıra ölkələr məhdudiyyətlər də tətbiq eləməyə başlayıblar. Almaniya Bundestagı 2022-ci ilin fevralına qədər məcburi koronavirus peyvəndinin tətbiqi imkanlarını nəzərdən keçirəcək. Yəni, artıq Almaniyada da peyvənd məcburi ola bilər. Bu barədə Almaniya kansleri vəzifəsini müvəqqəti icra edən Angela Merkel deyib. Onun sözlərinə görə, federal ştatların hakimiyyət orqanları ilin sonuna kimi tövsiyələr hazırlamalıdır. Bundan əlavə, Almaniya hakimiyyəti apteklər və supermarketlər istisna olmaqla peyvənd olunmamış sakinlərin mağazalara girişini məhdudlaşdırmağa razılaşıb. Deməli, dəyərli izləyicilər, artıq Avropanın bir çox yerində eyni qaydaların tətbiqini müşahidə edirik. Yalnız zəruri ehtiyac olduğu halda evi tərk etməyə icazə verilir. Əks halda siz mütləq peyvənd edilməlisiniz. Hesab edirlər ki, bununla da insanları peyvənd olunmağa təşviq eləyə bilərlər. Əks halda bu şəkildə məhdudiyyətlər tətbiq ediləcək və demək olar ki, insanlar evdən çıxa bilmədikləri üçün məcbur olub vaksin olunacaqlar, vaksin tətbiqinə icazə verəcəklər. Ən azından Almaniya hökuməti belə hesab eləyir. Baxmayaraq ki, Avropanın bir çox yerində məcburi vaksinasiya prosesinə dair kifayət qədər etiraz aksiyaları da var. Yenə bu yeni ştamdan danışacağıq. Omikron Oftalmoloji Mərkəzlər Şəbəkəsinin rəhbərliyi Omikron ştamının adını dəyişdirməsi ilə bağlı çağırış edib.
Bu barədə şəbəkənin təsisi və baş direktoru Aleksandr Padar Rusiya 24 kanalının efirində bildirib. Onun sözlərinə görə hüquqşünaslar məhkəmə prosesinin perspektivinə müsbət yanaşırlar. Elə yeri gəlmişən ötən gün Rusiyanın klinikalarından biri də artıq ümumdiyə səhiyyə təşkilatını məhkəməyə verib. Səbəb səmin klinikanın adının Omikron olması ilə bağlıdır. Artıq Omikron özü geniş müzakirə mövzusudur. Bu da onu deməyə əsas verir ki, digər sahələrdə bu virus təsir edəcək. Bəli, klinikanın adı Omikron. Nəzərə alsaq ki, Yunan əlifbasına, qədim Yunan əlifbasına əsasən Omikron adlanıb və məhz bu adın seçilməsinin səbəbi də bütün ölkələrdə daha rahat şəkildə tələffüz olunmasıdır. Çünki bilirik ki, ondan öncə bəzi hərflər var idi ki, bu ətrafda da müzakirələr gedirdi, amma hesab edirdilər ki, Omikron dünyanın hər yerində rahat şəkildə tələffüz oluna bilən bir sözdür. Bu səbəbdən də məhz həmin virus belə adlandırılmalıdır. Ölkələr üzrə də adlandırmağı etik hesab eləmirlər. Çünki biz Hindistan ştamı deyirdik daha öncələrində, amma daha sonra mütəxəssislər dedi ki, hansısa bir ölkə haqqında bu şəkildə danışmaq etik deyil. Ona görə də ona fərqli bir ad vermək lazımdır. Delta ştamı adlandırıldı. Daha sonra isə Cənubi Afrika Respublikasından yayılan həmin ştama da məhz Omikron adı verildi və bu ətrafdakı tərəddüdləri və narazılıqları da Rasim az öncə diqqətinizə çatdırdı. Elə bu istiqamətdə müzakirələrimizi davam etdiririk, daha doğrusu xəbərlərimizi təqdim edirik. Afrikanın 5 ölkəsində əhalinin 40%-dən çoxu koronavirusa qarşı peyvənd edilib. Bu barədə Dünya Səhiyyə Təşkilatının Afrika ofisi koronavirusun Omikron ştamı və Afrika qitəsində peyvəndləmə prosesi ilə bağlı onlayn briefing zamanı məlumat yayıb. Eyni zamanda ofisdən bildirilib ki, Afrikanın əksər ölkələrində peyvənd üçün artan tələbatı ödəmək üçün kifayət qədər komponentlər mövcuddur. Əslində, 40% bir o qədər də yüksək rəqəm deyil, çünki bilirik ki, hətta Avropada ən aşağı vaksinasiya prosesi aparılan ölkələrdə belə 60-65%-lik bir nəticələr göstərilir, nəticələr görünür, amma Afrikada bu rəqəm kifayət qədər aşağıdır. Bunun da səbəbi vaksinlərin həmin qitəyə daha gec və daha belə deyək az çatdırılmasıdır. Buna dair dəfələrlə çağırışlar da edilib, biz də sizin diqqətinizə çatdırmışıq. Bu haqda danışdıq, biraz sonra da yenə də danışacaq və bu virus eyni zamanda iqtisadiyyatları da təşvişə salıb. Qapanmalar ola bilər, bu da dünya iqtisadiyyatı üçün yeni böhran dalğası deməkdir, dediyimiz kimi bu barədə. İqtisadçılarla danışacaq, indi isə sosial şəbəkələrdə ötən gün paylaşılan əsas mövzuları sizə çatdıraq. Keçən gün Xarici İşlər Naziri Ceyhun Bayramov ATƏT-in İsveçdə keçirilən iclası çərçivəsində Birləşmiş Ştatların dövlət katibi Antony Blinken ilə də görüşüb. Ceyhun Bayramov bu barədə rəsmi sosial şəbəkə hesabında paylaşıb. Tərəflər iqtisadi enerji təhlükəsizlik məsələlərinə dair eyni zamanda regionda post-konflikt dövründəki situasiya və yenidə qurma işləri barədə də müzakirələr aparıblar. Bəli, ATƏT Xarici İşlər Nazirləri Şurasının iclasında bir sıra məsələlər müzakirəyə çıxarılıb və verilişimizin birinci hissəsində biz də ekspertlərlə bu istiqamətdə danışacağıq, detalları müzakirə eləyəcəyik. Amma sosial şəbəkələrin elə bu istiqamətdə olan gündəmi ilə davam eləyək, daha sonra digər mövzularımız da olacaq. Görüş barədə Birləşmiş Ştatların dövlət katibi Antony Blinken də məlumat paylaşıb. O, sosial şəbəkə hesabında paylaşdığı postda Birləşmiş Ştatların ATƏT-in Minsk qrupu bunun fəaliyyətində iştirakət davam edəcəyini də vurguluyub. Bir sözlə, yenə də iddialar və cavablar ondan ibarətdir ki, ATƏT-in Minsk qrupunun həmsədri çərçivəsində Birləşmiş Ştatlar yenə də öz fəaliyyətini davam etdirəcək. Bilirik ki, Fransada kifayət qədər aktiv qalmaq da maraqlıdır. Yəni, regionda əslində bir maraq toquşması var və bu barədə dəfələrlə ekspertlər vurguluyublar. Hazırda müharibənin də bitməsindən sonra ölkələr burada, Cənubi Qafqaz regionunda aktivləşməkdə nə üçün maraqlıdırlar? Biz bunu detallı şəkildə müzakirə eləyəcəyik siyasi şərhçimizlə, amma az öncə də vurguladığım kimi əvvəlcə bəzi xəbərləri diqqətinizə çatdıraq. Təkcə Birləşmiş Ştatlar deyil, Britaniyada Azərbaycanla energetika sahəsində əməkdaşlıq etmək niyyətindədir. Dünən bununla bağlı da bir paylaşım olub. Bu ölkənin Azərbaycandakı səfiri James Sharp, energetika nazirinin müavini Elnur Soltanovla görüşü barədə rəsmi sosial şəbəkə hesabında post paylaşıb. O həmin postda vurulub. Energetika Nazirinin müavini Elnur Soltanovla Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansından sonrakı addımları və geri qaytarılmış ərazilər də daxil olmaqla Azərbaycanda bərpa olunan enerjiyə dair Böyük Britaniyanın dəstəyini müzakirə elədik.
Sosial şəbəkələrdə paylaşımlar bunlar idi. İndi isə digər mövzuların geniş müzakirəsinə başlayacağıq. Bəli, bir daha xatırladaq ki, ATƏT Xarici İşlər Nazirləri Şurasının Stokholmda keçirilən 28-ci iclasına dair detalları studiyamızda az sonra müzakirə eləyəcəyik. Amma ondan öncə əsas məsələlərdən biri məhz ərazilərin minalardan təmizlənməsidir. Və bilirsiniz ki, elə iclas çərçivəsində Ceyhun Bayramov da Azərbaycanın Xarici İşlər Naziri bu məsələni bir daha gündəmə gətirdi. Bilirsiniz ki, kifayət qədər təhlükəli bir vəziyyətdə Azərbaycan üçün baxmayaraq ki, ərazilərimizi azad etmişik. Hələ bundan sonraki bəlkə bir 30-100 il ərzində bu təhlükə hələ də bizimlə yaşayacaq. Hətta qayıdış planı həyata keçirildikdən sonra da kifayət qədər ehtiyatlı olmalıyıq. Gəlin, bəzi statistik məlumatlara da diqqət yetirək. Daha sonra isə elə rəsmi qurumun nümayəndəsi ilə özümüzü necə qorumalıyıq, sonraki mərhələdə mina təmizləmə istiqamətində hansı işlər görüləcək, bu barədə son məlumatları əldə edəcəyik. Son 10 gün ərzində aşağılanan minaların sayı ilə bağlı iş qrafikimizi təqdim edirik. Noyabr ayının 20-sindən dekabr ayının 2-sinə kimi. Söhbət Tərtər Coranboy istiqamətindən gedir. Piyadə əleyhinə 537, tank əleyhinə 101 mina aşkar olunub. Və azad olunan ərazilərdə görülən işlərin miqyasına da gəlin diqqət yetirək. Noyabrın 10-undan bugünə qədər hansı işlər görülüb, nə qədər ərazi təmizlənib? İndi, bəli, ekranlarda da görürsünüz. Təmizlənən ərazi 13177 hektardır və bərpa olunan yola gəldikdə 616 kilometr təşkil edir. Məhv edilən partlamamış hərbi sursatlar isə 16860 minadan. Bu istiqamətdə söhbət gedir. Dəyərli izləyicilərimiz, təbii ki, mina təmizləmə istiqamətində kifayət qədər işlər aparılır. Amma hələ də görüləsi uzun işlər var və gediləsi yol var. İstəyərdik ki, bu istiqamətdə danışaq, hansı tədbirlər icra olunacaq və təxminən nə qədər müddət lazımdır bizə? Rəsmi qurumun nümayəndəsi suallarımızı cavablandıracaq. Anamanın şöbə müdiri Adil Aslanov qonağımızdır. Adil müəllim, xoş gəlmişsiniz. Buyurun. Hər vaxtınız xeyir olsun. Hoş gördük sizi studiyamızdan. İlkin olaraq biz təxminən bir 10 gün ərzində aşkarlanan, məhv olunan, sıradan çıxarılan minalardan bağlı məlumatı verdik. Ümumiyyətlə, proses necə gedir? İstəyərdik ki, bu haqda siz təfərrüatlı danışırsınız. Əslində, doğru vurguladınız. Bugün işğaldan azad olunmuş ərazilərdə geniş surətdə tikinti quruculuq işləri davam etdirilir. Əlbəttə ki, bu tikinti quruculuq işlərinin önündə Anaman əməkdaşları həmin ərazilərdə müharibənin partlayıcı qalıqlarını təmizlədikdən sonra bu ərazidə bu işlər davam etdirilir. Demək, belə düşmən tərəfindən 30 il ərzində kifayət qədər bizim ərazilərimiz müxtəlif növ partlayıcı susatlarla çirkləndirilmiş və hal-hazırda bu əməliyyatlar davam etdirməkdədir. İndiyə qədər, noyabr ayından indiyə qədər biz 28 minə qədər partlamamış hərbi sursat və minalar aşkar edərək zərərsizləşdirmişik. O cümlədən bunların böyük əksəriyyətini piyada əleyhinə minalar təşkil edir. Ki, bu da həmin ərazilərdə işləyən insanlar üçün və yaxud da ki, həmin ərazidə alternativ yollardan istifadə edərək həmin ərazilərə getmək istəyən insanlar üçün çox böyük risk təşkil edir. Bununla yanaşı, mən öz təşəkkürümü bildirirəm kütləvi informasiya vasitələrinə, əhalini bu yöndə maarifləndirmə işlərini aparırlar. Ümumiyyətlə, humanitar mina təmizləmənin bir hissəsi olaraq biz paralel maarifləndirmə işlərini də həyata keçiririk. Həmin ərazilərdə işləyən işçilər arasında, həmin ərazilərə yaxın yaşayış məntəqələrindəki olan insanlar arasında, məktəblərdə maarifləndirmə proqramı təmizləmə əməliyyatları ilə paralel olaraq aparılır. Çünki düşmən tərəfindən kifayət qədər bu illər ərzində nəinki piyada əleyhinə minalar, hətta qadağan olunmuş partlayıcı susatlar, hansı ki bunlar müəyyən bir formaya salınmış, improvizə olunmuş qurğulara biz rast gəlirik həmin ərazilərdə. Bu da yəni gözlə görükən bir əşya deyil, sadəcə bizim gündəlik həyatımızda təsadüf etdiyimiz əşyaların içərisində müxtəlif formalara salınmış partlayıcı qurğuları yerləşdirməklə daha çox insanlara xəsarət getirmək, öldürmək niyyəti daşıyırlar. Əsas məqsədimiz isə həmin ərazilərdə insanların təhlükəsizliyini təmin etmək və bundan sonra qayıdış prosesindəki həmin ərazilərdə yaşayan insanların
istifadə etdiyi kənd təsərrüfatı təyinatlı otlaq sahələrinin bütün bunların hər birisini bu partlayıcı sursatlardan təmizlənməkdən ibarətdir. Adil müəllim, təbii ki, bu istiqamətdə işlər aparılır, amma davamlı şəkildə biz pis xəbərlərdə, negatif xəbərlərdə alırıq, həmin ərazilərdə minaya düşən insanlarla bağlı. Bugünə kimi nə qədər insan minalardan zərər görüb, əgər bir statistik məlumatlar varsa, onları da diqqətinizə çatdırardınız? Mən təəssüflər olsun ki, bu müddət ərzində 27 nəfər minadan həlak olmuşlar, minaya düşərək həlak olmuşlar. 44 nəfər isə artıq bu minadan müxtəlif növbədən xəsarətlər almışlar. Təbii ki, biz daha çox maarifləndirməyə üstünlük verərək, həm kütləvi informasiya vasitələri, həm insanlar arasında bu çağırışların müsbət nəticələrini görürük. Çünki artıq bizim, belə deyək də, təşəkkür edirəm o vətəndaşlara ki, hansı ki bu çağırışlara qulaq verir və bu ərazilərə səfərlər etmirlər. Bizim çağırışlarımız nədən ibarətdir? Yəni, sadəcə olaraq insanlar öz vətəndaşlıq borcunu yerinə yetirməklə, yalnız dövlət qurumlarının göstərdiyi, icazə verdiyi yerlərə hərəkətlər eləsinlər və belə sadəcə olaraq bu icazəsiz girişlər gördüyünüz kimi çox böyük faciələrə səbəb ola bilir. Mina təmizləmək üçün yəqin ki, yeni texnika, texnologiyalardan da istifadə olunur və yenilərdə cəlb olunur. Bu barədə istəyərdik ki, danışasınız. Doğru buyurursunuz, çünki işğaldan azad olmuş ərazilər kifayət qədər böyük bir ərazilərdir. Əslində, biz bu ərazilərin minalardan təmizlənməsinin bir neçə mərhələdə həyata keçiririk. Əvvəlcə, həmin ərazilərdəki tədqiqat apararaq daha çox yüksək çirklənmiş ərazilər və aşağı çirklənmiş əraziləri biz təyin edirik. Bundan sonra isə müxtəlif metodlardan istifadə edərək bu mina təmizləmə əməliyyatlarını qururuq. Və bu mina təmizləmə əməliyyatlarında əlbəttə ki, bu minaxtarma əllə həyata keçirilir və bu mina təmizləmə əməliyyatlarına dəstək üçün uzaqdan idara olunan mexaniki vasitələr, mina axtaran itlərdən istifadə edərək daha çox geniş əraziləri tez bir zamanda təmizlənməsini biz təmin edirik. İstifadə etdiyimiz texnologiyalardan deyə bilərəm ki, bugün ANAMA'nın istifadə etdiyi alətlərin hər birisi beynəlxalq standartlara cavab verərək təmizləmə üçün daha etibarlı bir alətlərdir. Həmçinin burada min axtarma cihazları, skaner olunan aparatlar var ki, daha dərinə, dərində olan partlamamış sursatları və yaxud minaları aşkar edə bilmək qabiliyyətinə malik olan avadanlıqlardan istifadə edirik. Mən bir şey də qeyd edeyim ki, humanitar mina təmizləmənin əsas məqsədi insanların həyatını qorumaq və o torpağın dərinliklərində olan sursatları, minaları təmizləmək ki, insanlar həmin əraziyə qayıdış zamanı o torpaqlardan istifadə edə bilsinlər, yəni əkib becərə bilsinlər. Adil bəy, bir sual da ünvanlamaq istəyərdim. Təbii ki, böyük qayıdış planı həyata keçirilir, bu istiqamətdə işlər aparılır, amma digər tərəfdən də biz bilirik ki, minalar illərlə təhlükə olaraq qalır. Bir çox ölkələrdə də hətta 2-ci dünya müharibəsindən sonra da illərlə aşkarlanan yeni minalar olub və azərbaycanlı vətəndaşlar, Qarabağ vətəndaşları həmin əraziyə qayıdacaqlar. Daha sonra amma yenə də mina təhlükəsi qalacaq. Nələrə əməl olunmalıdır? Hansı tədbirlərə riayət etmək lazımdır ki, daha sonra təhlükə Azərbaycan üçün də, həmin vətəndaşlar üçün də böyüməsin? Əslində, doğru buyursunuz. Bu günləri qayıdış prosesində insanların geriyə qayıtması və onların öz şəxsi təsərrüfatlarını inkişaf etmək üçün kənd və qəsəbələr ətrafından müəyyən bir fəaliyyətlərlə məşğul olması nəzərdə tutulur. Bunu nəzərə alaraq, həmin yaşayış məntəqələrinin çevrəsindəki olan istifadə yararlı torpaqlar bizim tərəfimizdən təmizlənir və bundan əlavə sadəcə olaraq bircə insanlara çağırış etmək istərdik ki, təhlükəli hesab olunan ərazilərə müdaxilə etməsinlər, getməsinlər və həmin əraziləri əgər hər hansı bir təhlükəli bir əşyə gördükləri zaman mütləq qaydada yetkili nümayəndələrə, dövlət nümayəndələrinə xəbər versinlər. Ehtiyatlı olmaq lazımdır. Sadəcə olaraq insanlar daha ehtiyatlı olmalıdır. Çünki biz deyə bilmərik ki, hər tərəfdə bu təhlükə ilə qarşılaşa bilərik. Lakin bunun ehtimalı hər zaman var. Adım mənim,
Bunun için eyni zamanda əhali arasında bir maarifləndirmə tədbirləri də aparılmalıdır və biraz əvvəl siz bu barədə danışdınız. Bir ildən çoxdur ki, artıq təmizləmə işləri aparılır. Eyni zamanda maarifləndirmə tədbirlərində təsirini necə görürsünüz? Bir, deyək ki, bir il bundan əvvəl bir müqayisə eləsək. Mən qeyd elədim də, bugün doğrudan da bu maarifləndirmənin çox böyük təsirini biz müşahidə edirik. Əgər statistikaya nəzərə salsaq, biz ilk öncəki aylara nisbətdə bu statistika getdikcə azalmağa başlayıb. Çünki burada həm kütləvi informasiya vasitələrinin kifayət qədər rolu və diqqəti, bu məsələyə ayırdığı diqqəti tədqiqə layiqdir. O cümlədən də bizim anamanın mütəxəssisləri daimi olaraq müxtəlif vasitələrlə əhali arasında maarifləndirmə işlərini davam etdirirlər. Həmçinin həmin ərazidə işləyən işçilər arasında onların rəhbərlərinin bu barədə hansı formada bu maarifləndirmənin aparılmasının metodologiyasını biz onlara təqdim edirik. Yəni bu davam edir. Yəni bu dayanmır və maarifləndirmə demək olar ki, davam etdirir. Yəni vətəndaşlar artıq anlamağa başlayıblar da əvvəlki dövrlərə baxanda. Bəli, bəli. Təşəkkür edirəm o vətəndaşlara ki, hansı ki doğrudan da bizim bu çağırışlara qulaq verir və buna belə deyək də həmin ərazilərə getməkdən çəkinirlər. Təşəkkür edirəm həmin vətəndaşlara. Və bir daha yenə insanlara çağırış edərək deyirik ki, yəni əslində bunlar onların öz həyatı üçün risklidir. Və bunun sonrakı faciəsi təbii ki, bunların yaxınlarına və ailəsinə təsir edən bir amillərdir. Son olaraq bir sual da ünvanlamaq istəyərdim. Bilirik ki, bir çox ölkələr əslində maraqlıdırlar ki, mina təmizləmə prosesində iştirak etsinlər. Ən azından Azərbaycana dəstək göstərməyə çalışırlar. Böyük Britaniya, Birləşmiş Ştatlar, hətta mina axtaran itlərin verilməsi ilə bağlı da mətbuatda məlumatlar yayımlamışdı. Hansı ölkələrlə əməkdaşlıq qurulur bu istiqamətdə və sonrakı mərhələdə bunda maraqlı olan hər hansı bir ölkələr varmı ki, artıq müraciət ediblər və onlarla da müəyyən bir işlər qurulacaq? 20 il ərzində ANAMA kifayət qədər beynəlxalq mina təmizləmə fəaliyyəti ilə məşğul olan qurumlara sıx əməkdaşlıq edir. O cümlədən bizim BMT-nin inkişaf proqramıdır, UNICEF-in müxtəlif proqramlar çərçivəsində biz həyata keçirdiyimiz proyektlər olubdur. Və əgər bugünləri hər hansı bir ölkə və yaxud donor təşkilatı Azərbaycan ərazilərinin işğaldan azad olmuş ərazilərdə mina təmizləmə fəaliyyətinə hər hansı bir formada dəstək verirsə, təbii ki, bu dövlət səviyyəsində bu müraciətlər olur və biz onu yalnız müsbət qarşılayırıq. Təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm. Minnətdarıq ki, studiyamızın qonağı oldunuz və fikirlərinizi bölüşdünüz. Əhalinin maariflənməsi istiqamətində də hansı işlər görülür, məlumatlandırdınız. Təşəkkür edirəm. Minaların ərazilərdən tamamilə tez bir zamanda təmizlənməsi üçün Ermənistan tərəfi də mina xəritələrinə təhvil verməlidir. Elə dünən Stokholmda Xarici Nazirlərinin görüşündə də Azərbaycan Xarici Naziri Ceyhun Bayramov beynəlxalq təşkilatlardan bunu tələb elədi və bununla bağlı Ermənistan üzərində təzyiqlər artırılmalıdır deyir. Elə növbəti danışacağımız məsələ də budur. Bəli, həmin görüş çərçivəsində rəsmilərin hansı açıqlamaları oldu? Gəlin, buna diqqət yetirək. Çünki müxtəlif məsələlərə dair fikir mübadiləsi aparıldı. İlkin olaraq Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunun açıqlamasından başlamaq istəyirik. Qlobal təhlükəsizlik vəziyyəti 1975-ci ildə Helsinki yekun aktının imzalandığı vaxtdan bəri kəskin dəyişib. Qloballaşma nəticəsində təhlükəsizlik də qloballaşıb. Terrorçu mütəşəkkil cinayətkarlıq və nizamsız miqrasiya hər yerdə artmaqdadır. Bütün bunların fonunda 50-ci illiyini qeyd edəcəyimiz Helsinki yekun aktı hələ də keçərliliyini qoruyur. Amma ATƏT hələ də 1975-ci ilin əməkdaşlıq ruhundan uzaqdır. Biz aramızdakı etimadsızlıq problemini həll edərək bu əməkdaşlıq ruhunu canlandırmalıyıq. Biz ATƏT regionundakı təhlükəsizlik çağırışlarının effektiv həllinə nail olmalıyıq deyə Mövlüt Çavuşoğlu vurğulayıb, həmçinin qeyd edib ki, Cənubi Qafqazda davamlı sülh üçün fürsət pəncərəsi yaranıb. Biz inanırıq ki, ATƏT bizim regionumuzun sülh və sabitliyində daha geniş rol oynaya bilər. Təbii ki, ATƏT-in Minsk qrupu və ATƏT-in Minsk qrupu çərçivəsində həmsədrlərin fəaliyyəti də bu məsələdə xüsusi rol oynaya bilər, amma effektiv nəticə göstərməyiblər. 30 ilə yaxın müddət ərzində görək bundan sonrakı mərhələdə hansı işlər görəcəklər?
Rəsmi Moskvanın da ATƏT-lə bağlı gözləntiləri pozitiv deyil. Elə bununla bağlı Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrov da bir bəyanat paylaşıb. Bugün ATƏT acınacaqlı vəziyyətdədir. Avropa İttifaqı və NATO çərçivəsində blok nizam intizamın girovuna çevrilib. Xırda mövzulara qərq olub, qərbi tərəfdaşlarımız beynəlxalq hüquqi bir növ qaydalara əsaslanan nizam intizamla əvəz eləməyə çalışırlar. Həmin qaydalar isə onların öz müstəsnalarından çıxış edərək müəyyən etdikləri qaydalardır. Və təbii ki, iclasda bir sıra aktual məsələlər gündəmə gətirildi. Təbii ki, Azərbaycan-Ermənistan münasibətləri bir daha müzakirəyə çıxarıldı. Ceyhun Bayramovun açıqlamalarına dair az sonra biz də studiyamızda müzakirə aparacaq, amma daha bir çıxışı diqqətinizə çatdırmaq istəyirik. ATƏT Parlament Assambleyasının prezidenti Margareta Sederfeld nələr söyləyib? Gəlin, qısa şəkildə ona da diqqət yetirək. Ermənistan və Azərbaycan qoşunları arasında sərhəd toquşmaları yenilənmiş hərbi əməliyyatların spektrini genişləndirib. Mən hər iki tərəfdən bir araya gəlmələrini və uzunmüddətli sülh müqaviləsi üzərində razılaşmalarını xahiş edirəm. Bəli, Margareta xanım Azərbaycan və Ermənistanı sülh danışıqlarına səsləyib və hesab edir ki, sülh danışıqlarının tezləşdirilməsi bu problemin həlli istiqamətində rol oynaya bilər. Bəli, Avropa, Azərbaycan, Ermənistan, ümumiyyətlə, regiondakı münaqişələrin həllində ATƏT-in rolunun əvəzsiz olduğunu bildirir. Bununla bağlı isə İsveçin Xarici İşlər Naziri Anlində məlumat verib. Və qeyd edir, Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı Cənubi Qafqaz ölkələri arasında regional əməkdaşlığın qurulmasının tərəfdarıdır. Əminəm ki, Ermənistan, Azərbaycan və Gürcüstan arasında münasibətlərin qurulması üstünlüklər yaradır. ATƏT bu istiqamətdə addımlar atmağa və bu prosesə töhfə verməyə hazırdır. Təbii ki, belə hesab edirlər ki, əslində ATƏT kifayət qədər geniş rol oynaya bilər, amma az öncə də qeyd elədiyimiz kimi 30 ilə yaxın biz onların fəaliyyətini də yaxından izləmişik və görmüşük ki, əslində münaqişənin həlli istiqamətində ciddi addımlar atılmıyıb. Belə iclas çərçivəsində səsləndirilən fikirlər barədə təklif eləyərdim ki, siyasi şərhçi Turab Rzayevlə geniş şəkildə danışaq. Turab bəy, hər vaxtınız xeyir olsun. Buyurun, zəhmət olmasa studiyamıza xoş gördük. Sabahınız xeyir olsun. Turab bəy, elə biraz əvvəl biz həm Rusiya, Türkiyə və Qərbin ATƏT-lə bağlı mövqeyini diqqət yetirdik. Yeri gəlmiş elə dünən Stokholmda da bununla bağlı geniş müzakirələr aparıldı. Eyni zamanda Ceyhun Bayramov da xüsusilə dedi ki, ATƏT-in Minsk qrupu Azərbaycanla Ermənistan arasında münasibətlərin qaydaya salınmasında rol oynaya bilər. Bu, onu deməyə əsas verirmi? Artıq biz ATƏT-in Minsk qrupu ilə birlikdə işləməyə razıyıq. Bir cümlə biz ATƏT-in Minsk qrupu ilə həmişə işləməyə hazır olmuşuq. Əsas məsələ odur ki, onlar öz işlərini layiqincə yerinə yetirə biliblərmi? Yəni, həmişə bizim üçün ən əhəmiyyətli sual bu olub. Çünki bundan əvvəl bilirsiniz, 30 il ərzində ATƏT əsas missiya rəhbəri olub. Yəni, hər iki ölkə arasında sülh danışıqlarında Dağlıq Qarabağ münaqişəsi ilə bağlı sülhün əldə olunmasında əsas missiya, məsələ ATƏT-in Minsk qrupunun üzərində olub. Amma biz təəssüflər olsun ki, real bir həll planı, real bir sülh planı görməmişik. Əslində, bir neçə plan təklif olunub, daha sonra onlar modifikasiya olunub, amma hər dəfə fərqli bir bəhanə ilə bu planlar həyata keçirilməyib. Bəzən Ermənistanın destruktiv mövqeyinə görə, bəzən ATƏT-in planlarının Azərbaycanın milli maraqlarına uyğun gəlinməsinə görə və s. Və biz əslində hər dəfəsində onlardan daha konstruktiv bir mövqə gözləmişik. Və hətta Qarabağ müharibəsinin dövründə belə, ondan sonra belə biz ATƏT-in missiyasından tam imtina eləməmişik. Amma biz onlara demişik ki, onlar yeni reallıqlar nəzərə alsınlar. Artıq status-quo dövründəki təkliflərlə, status-quo dövründəki anlaşmalar Azərbaycan tərəf üçün maraqlı deyil. Onlar yeni reallığı nəzərə alıb, yeni reallığa uyğun həll təkliflər verirsinlər. Və biz bunu onların yenə iştirakına qadağa qoymamışıq. Yəni, biz ATƏT-in iştirakını mümkün saymışıq. Düşünürəm ki, bu açıqlama da yenə sırf onunla bağlıdır. Yəni, biz yenə də ATƏT-in hansı pozitiv rol oynaya bilərsə, prosesdə oynamasının əleyhinə deyilik. Biz istəyərdik ki, ATƏT müsbət bir həll planı gətirsin, çünki qarşıda bizi uzun bir yol gözləyir, bir sülh planı hazırlanmalıdır, daha sonra maddə-maddə müzakirə olunmalıdır, sülh müqaviləsi imzalanmalıdır. Əlbəttə ki, sadəcə yekun sülh müqaviləsindən sonra artıq biz əmin ola bilərik ki, bölgədə sülh və əminamanlıq təmin olunub, iqtisadi əməkdaşlıq və inteqrasiya təmin olunub, artıq insan itkiləri olmayacaq hər iki tərəfdən və biz daha şəhid verməyəcəyik. Bunun üçün yekun sülh müqaviləsinə ehtiyac var və
Bunu çox müsbət addımdır ki, Avropa İttifaqı da belə başa düşdüm. Bunu arzusundadır. Onlar da istəyirlər ki, bir sülh planı əldə olunsun. Və əgər ATƏT bunda bir rol oynaya bilərsə, hansısa şəkildə bizim milli suveren maraqlarımız təhdid altına atmayan, bizim milli suveren maraqlarımızı qoruyan, onları da nəzərə alan bir həll planı təklif edə bilərsə, biz bunu böyük məmnuniyyətlə qəbul edə bilərik. Turab bəy, istəyərdim ki, Ceyhun Bayramovun həmin iclasdakı çıxışlarına dair də bir sıra məqamlara toxunaq. Xüsusilə də itkin düşən şəxsləri vurğuladı. Qeyd elədi ki, 4000-ə yaxın itkin düşən şəxsin hələ də taleyi bəlli deyil. Daha sonra qeyd elədi ki, Ermənistana təzyiqlər olunmalıdır mina xəritələrinin verilməsinə dair. Sizin fikrinizcə bu görüşdən sonra, bu çıxışlardan sonra müəyyən bir təzyiqlər ola bilərmi Ermənistan tərəfindən, xüsusilə də həm itkinlərimizlə bağlı, həm də mina xəritələrinin verilməsinə dair? Bir açığı mən Ermənistan tərəfdən həm mina xəritələrlə bağlı, həm də itkinlərlə bağlı pozitiv bir nəticə çıxacağını gözləmirəm. Çünki artıq itkinlərdən uzun bir müddət keçib və böyük ehtimal o insanların böyük bir hissəsi ya həlak olub və ya başqa bir şəkildə artıq qətlə yetirilə bilər. Yəni biz artıq bilmirik onların taleyi ilə bağlı geniş məlumatlarımız yoxdur. Eyni şəkildə mina xəritələrində Ermənistan tərəfi ya mümkün qədər gec verməyə, gizlətməyə və ya tam doğru olmayan xəritələr verməyə çalışır. Biz bunu daha əvvəllər də müşahidə eləmişik. Sadəcə burada əsas məqam odur ki, Ceyhun Bayramovun bu çıxışı ilə biz əslində qarşı tərəfin insan hüquqlarına uyğun olmayan hərəkətlərini dünya ictimaiyyətinə çatdırırıq və bunlar əlbəttə ki, orada qeydlərə keçir. Yəni, həmin danışıqlarda, həmin üç tərəfli, iki tərəfli vasitəçilərin iştirak ilə olan danışıqlarda bunlar hamısı qeydə keçir və daha sonra Azərbaycan tərəfindən hər hansı bir haqsız tələb edildikdə biz bu məsələləri kontrargument kimi istifadə edə bilirik. Biz açıq şəkildə deyirik ki, onda Ermənistan bu mina xəritələrini təqdim eləsin və onda Ermənistan bu itkin düşmüş şəxslərlə bağlı məlumatları bizə təqdim eləsin. Ən azından biz 30 il keçdikdən sonra o insanların həyatda olub-olmadığını bilək. Siz təsəvvür edin, hələ də Azərbaycanda oturub, öz itkin düşmüş şəxslərini gözləyən insanlar var 30 il keçməsində baxmayaraq. Onlar haqqında hətta belə şayələr belə dolaşır. Məsələn, haradasa görmələri ilə bağlı Rusiyada, Ukraynada, fərqli bölgədə və s. Yəni, bu insanlar 30 il keçib o müharibədən və artıq öz yaxınlarının, doğmalarının, taleyinin nə olmasını bilmələri haqqı var. Ən azından Ermənistan onları qətl ediblərsə belə, onu bizə açıq şəkildə bildirsin ki, biz bu insanları öldürmüşük və ya həmin insanlar üçüncü bir ölkəyə keçirilibsə, bizə təqdim olunsun və ya hələ də sağ olanı varsa Azərbaycan tərəfə təqdim olunsun. Biz bunları istəyirik. Ermənistan tərəfinin burada çox konstruktiv bir mövqə tutmasını mən açıq çox da pozitiv deyiləm, gözləmirəm. Amma ən azından Ermənistan artıq məcbur olacaq gələn dəfə Avropa İttifaqı qarşısında bir tələb qoyanda və ya bizim qarşımızda bir tələb qoyanda bununla bağlı özdə addım atsın. Məsələn, Avropa İttifaqının bizə ən çox tələb etdiyi məsələlərdən biri nə idi? Bizim sərhədlərimizi pozmuş erməni cinayətkarların təhvil verilməsi bununla bağlı bir tələb var və biz artıq bu argumentləri ortaya qoyduqdan sonra Avropa İttifaqı ən azından məcbur olacaq ki, gələn dəfə Ermənistanı ya mina xəritələri verməyə, ya bizim itkin düşmüş, əsir düşmüş şəxslərimizlə bağlı ən azından məlumatları paylaşmağa məcbur edəcək ki, onun qarşılığında da biz əlbəttə xoş niyyət göstərib o şəxsləri azad edə bilərik. Düşünürəm ki, burada əsas hədəf Ermənistana Avropa İttifaqı tərəfindən təzyiq edilməsi və ən azından təzyiqin ikili olmasıdır. Çünki indiyə qədər biz sırf bu bizim tərəfimizdən əsir götürmüş cinayətkarlarla bağlı daha çox bir tərəfli basqının şahidi olurduq. Yəni həm Rusiya tərəfindən, həm Avropa İttifaqı tərəfindən, xüsusilə Fransa tərəfindən, həm Qərbdən ümumiyyətlə fərqli-fərqli senatorlardan, fərqli-fərqli parlamentlərdən ki, sırf Azərbaycan tərəfindən əsir götürmüş cinayətkarlarla bağlı bir tələblər ortaya sürülürdü. Yəni, burada Azərbaycanın haqqlı mövqeyi sadəcə bir İtaliya timsalında və Türkiyə timsalında o mina xəritələrlə bağlı biz Azərbaycan mövqeyinin dəstəklənməsini gördük. Bir də əsir düşmüş şəxslərlə bağlı əlbəttə ki, bu məlumatlar artıq verilməlidir. Yəni, əgər Avropa İttifaqı dediyi kimi bir sülh müqaviləsi istəyirsə, sülh müqaviləsinin həqiqətən vacib olduğunu düşünürsə, iki tərəf arasında düşmənçiliyin azalması üçün, qarşılıqlı etimadın yaranması üçün məhz həmin əsir və itkin düşmüş şəxslərlə bağlı məlumatların Azərbaycan tərəfinə verilməsi çox düşünürəm ki, sülhə aparan yolda uğurlu bir addım olardı. Elə Azərbaycanın naziri Ceyhun Bayramov da ermənilərin yerləşdirdiyi minaların, xəritələrin verilməsi ilə bağlı əlavə olaraq Ermənistanın qarşı təzyiqlərin olmasının vacibliyini dedi.
Əgər bu vacib bir, önəmli bir tədbirdirsə elə həmin ölkələrin xarici nazirləri də onu dəstəklədilər və regionda sülhün olmağını istəyirlər. Belə olan halda Ermənistana doğrudan mı, hansı formada təzyiqlər ola bilər? Bilirsiniz, Ermənistan geniş lobbiçilik fəaliyyəti ilə məşğuldur. Ermənistan və xüsusilə erməni lobbisi, xaricdəki erməni diasporası deyək, fərqli ölkə parlamentlərində tez-tez bu məsələni gündəmə gətirirlər. Yəni, İspaniyadan tutmuş, Hollandiyaya qədər, Fransadan tutmuş, Rusiyaya qədər, Kanadadan tutmuş, Belçikaya qədər fərqli ölkələrdə bu məsələ gündəmə gəlir. Onlar parlament qruplarının üzərində bir təzyiq formalaşdırırlar. Həmin şəxslərə və məsələn, Azərbaycan tərəfindən müharibədə əsir götürülmüş sərhəd pozucuları ilə bağlı, cinayətkarlarla bağlı təzyiq formalaşdırılır Azərbaycana qarşı və ya insan hüquqları ilə bağlı. Təsəvvür edin, 30 il ərzində bizim torpaqlarımız işğala, dağıntıya məruz qalıb. Minlərlə vətəndaşlarımız fərqli fiziki işgəncələr görüblər. Minlərlə vətəndaşlarımız həlak olub və bunun qarşılığında Ermənistan bizi beynəlxalq məhkəmələrə verib ki, bəs Azərbaycan müharibə hüququnu pozub və biz ermənilərə qarşı hansısa qanunsuz əməllər, insan hüquqlarına qarşı əməllər törətmişik. Tam tərsi bir propaganda gedir dünyada və bütün bunların qarşısını almaq üçün biz öz arqumentlərimizi ortaya qoymalıyıq. Və bizim arqumentlərimiz nədir? Biz mina xəritələrinin qaytarılması, çünki həmin minalar piyada əleyhinə minalar ümumiyyətlə BMT-nin qadağan etdiyi bir silah növüdür. Yəni insan hüquqlarına ziddir. Həmin minanın istifadəsi insan hüquqlarına ziddir. Bunlar isə milyonlarla o cür mina basdırıblar və bir də onun xəritələrini gizlədirlər. Müharibə bitməsinə baxmayaraq, öhdəlik götürmələrinə baxmayaraq təqdim eləmirlər. Eyni məsələ əsir və itkin düşmüş vətəndaşlarımıza aid məlumatlara aiddir. Eyni məsələ eyni vaxtda bizim insan hüquqları ilə bağlı məsələlərə aiddir. Məsələn, ən son bilirsiniz ki, Avropa İnsan Haqları Məhkəməsi qarşısında Azərbaycanlılara qarşı edilən haqsızlıqlara qarşı, Azərbaycanlılara qarşı edilən insan hüquqlarının pozulmalarına qarşı və irqçiliyin irqi ayrı seçkiliyin və bəzi genosid elementlərinin belə Azərbaycanlılara qarşı tətbiq edilməsi ilə bağlı dekabrın 7-sində yenə bir məhkəmə olacaq Avropa Məhkəməsində, İnsan Haqları Məhkəməsində və biz bununla nəyə əldə etməyə çalışırıq? Həm də və ya Xarici İşlər Nazirliyinin burada məqsədi nədir? Biz sivil dünyanın, xüsusilə Ermənistanla çox iç-içə olan, erməni lobbisi ilə iç-içə olan dünyanın sırf Azərbaycan lehinə bir qərar verib Ermənistanı kənarda saxlayacağını əlbəttə ki düşünmürük. O qədər sadə lüft deyilik. Amma əsas məsələ odur ki, orada bizim arqumentlərimizi də eşitsinlər. Biz də bizə qarşı olan haqsızlıqları ortaya qoyaq. Ən son müharibədə bilirsiniz, fosfor bombalarının istifadə edilməsi ilə bağlı faktlar var. Kasetli bombalar istifadə olunub, sivil yaşayış məskənlərinə balistik raketlər atılıb. Biz bu faktları ortaya qoyub və bununla bağlı izahat istəməliyik ki, sabah Avropada ermənilər hər hansısa erməni diasporası lobbiçilik edəndə onların qarşısında bu faktlar orada qoyulsun. Eyni şəkildə mina xəritələri də bununla bağlıdır. Əgər sabah artıq hər hansı bir erməni diasporu nümayəndəsi və erməni lobbiçisi gedib, eyni həmin o nazirlərə, o parlamentlərə yaxınlaşıb onlardan Azərbaycana təzyiq göstərməyi xahiş edəndə onlar da deyəcəklər ki, Azərbaycanın mövqeyi də budur ki, siz Xarici İşlər Nazirliyi səviyyəsində bu elan olub, siz onlara mina xəritələrini qaytarın, siz onlara əsir və itkin düşmüş şəxslərlə bağlı məlumatları verin və onun əvəzində onlar da sizə sizin müharibədə əsir düşmüş və müharibədən sonra əslində o insanlar, ona görə biz onlara sərhəd pozucu cinayətkar sayırıq, çünki müharibə bitdikdən sonra həmin insanlar Azərbaycan tərəfindən əsir götürülüb. Həmin şəxslərin qaytarılması ilə bağlı Azərbaycan da bir xoş məqamlı bir addım atsın. Yəni Azərbaycan bunu atmağa qadir olduğunu bir neçə dəfə elan eləyib və hətta bununla bağlı bir neçə nümunələr də var. Biz bundan əvvəl həlak olmuş ermənilərin cəsədlərini öz ölkələrinə geri göndərmişik. Bir neçə dəfə fərqli-fərqli daha yaşlı və ya daha xəstə olan həmin cinayətkarların içərisindən olan şəxsləri geri göndərmişik. Xatırlayırsa bu Muradovun öz missiyasından kənar olub ya Bakıdan biz ona o hərbi cinayətkarlara təhvil vermişik bir neçə dəfə. Biz bununla bağlı xoşməramlı addımımızı atmışıq. Və burada Xarici İşlər Nazirliyinin, xüsusilə cənab Bayramovun əsas hədəfi də ondan ibarətdir ki, gələn dəfə hər hansı bir parlamentdə, Brüsseldə, Strasburqda, İsveçrədə bu məsələ qaldırılanda digər tərəf Azərbaycanın da arqumentlərini görsün. Çünki buna qədər daha çox məsələ bir tərəfli gedir. Daha çox erməni diasporasının, erməni lobbisinin fəaliyyəti sayəsində həmin bir çox parlament və ölkə Azərbaycandan bunu tələb edirdi. Bunlar artıq Azərbaycanın da tələbini eşitdilər və artıq gələn dəfə bir balanslı, biz ümid edirik ki, bir balanslı bir münasibət
sərgiləcəklər və hər iki tərəfə bir-birinə qarşılıqlı şəkildə kompromisə getməyi tələb edəcəklər. Nəinki təkcə Azərbaycan üzərində bir tədqiq qurmağa çalışacaqlar. Ceyhun Bayramov elə iclas çərçivəsində söylədiyiniz məsələlərə diqqət çəkdi və qeyd elədi ki, 10 noyabr bəyanatına əsasən Ermənistan silahlı birləşmələri həmin ərazini tərk etməli idilər, amma dəfələrlə vurğuladı ki, hələ də həmin birləşmələr Azərbaycan ərazisindədir. Onların həmin ərazini boşaltması da çox vacib bir məqamdır. Bu məsələdən sonra hər hansı bir dəyişiklik ola bilərmi? İstərdim bu barədə danışaq. Xüsusilə də Soçi görüşünün əhəmiyyətini vurğuladı. Noyabrın 26-sında keçirilən görüşdən sonra ümid edirdi ki, Cənubi Qafqazda müəyyən bir irəliləyişlər əldə olunacaq dedi. Sizin fikrinizcə həm Soçi görüşündən sonra həm də vurğulanan bu məsələyə dair, xüsusilə də Ermənistan silahlı birləşmələrinin Qarabağı tərk etməsinə dair hər hansı bir nəticə əldə edə biləcəyimi? Bilirsiniz, aşağı bu məsələlərdə nəticənin əldə olması bir neçə günə hesablanmır. Ümumiyyətlə, bu diplomatik bir Azərbaycan öz tələblərini irəli sürür və bununla bağlı Azərbaycan həm də bir təzyiq yaradır. Və nəticədə, yekun nəticədə bu tələblərin nə qədər həyata keçməsi qarşılıqlı şəkildə tərəflərin bir-birinə kompromisi ilə bağlıdır. Amma ilk öncə biz öz haqlı tələblərimizi ortaya qoymalıyıq və bununla bağlı həm bunu dünya ictimaiyyətinə çatdırmalıyıq ki, onlar Azərbaycanın haqlı mövqeyini görsünlər, həm də qarşı tərəfə, Ermənistan tərəfə artıq onların bizdən hər hansı bir güzəşt əldə etmək üçün etməli olduqları məsələni yenidən xatırlatmalıyıq. Artıq bir ildən çox vaxt keçib bilirsiniz və həmin sülh bəyanatına açıq şəkildə vurğulanıb ki, Qarabağın dağlıq hissəsində heç bir erməni silahlı birləşməsi qalmamalıdır. Onlar hamısı tək silah olunmalıdırlar və yaxud tək eləməlidirlər. Amma indiyə qədər biz görürük ki, orada erməni silahlı birləşmələri var, hətta Ermənistan ordusuna aid silahlı birləşmələri var və onlar hətta öz strukturlarını, müəyyən strukturlarını belə qoruyub saxlayırlar, məsələn, saxta qondarma müdafiə naziri, ordu, generallar və s. Bunlar hələ də qalmaqda davam edir. Bu, əslində, sülh bəyanatının şərtlərinin Ermənistan tərəfindən yerinə yetirilməməsidir. Və biz bunu əlbəttə ki, açıq şəkildə tələb edirik, biz bunu böyük ehtimal Soçi görüşündə də qaldırmışıq, ondan qabaq da indi Avropada keçirilən bu görüşlərdə də biz bunu yenidən qaldırırıq. Və burada Soçi görüşünə vurğulanması isə əsasən nə ilə bağlıdır? Soçi görüşünə vurğulanması onunla bağlıdır ki, Azərbaycanın hal-hazırda istədiyi iki ilkin məsələ var ki, biz düşünürük ki, bunlar üzərindən Ermənistanla kompromis tapmaq daha rahatdır. Bunlardan biri sərhədlərin sivil şəkildə delimitasiya olunmasıdır. Yəni, sərhədlər sivil şəkildə bölünsün və artıq bizim Azərbaycan Ermənistanla arada sərhəddə problemli məsələ qalmasın. Bir məsələ budur. İkinci məsələ də nəqliyyat dəhlizlərinin, kommunikasiyaların açılması məsələsidir. Biz öz nəqliyyat dəhlizlərimiz, kommunikasiyalarımızı Ermənistana açmağa hazırıq. Azərbaycanın bundan bir neçə müddət əvvəli humanitar yüklərin Gəncə üzərindən və Azərbaycan dəmir yolları və quru yollar üzərindən daşınmasına şərait yaratması bunun bir bariz misalıdır. Bundan əlavə biz Laçın dəhlizi üzərindən Ermənistanın Dağlıq Qarabağla, daha doğrusu indiki Qarabağdakı erməni icması ilə əlaqə saxlamasına qarşı deyilik. Amma bunun əvəzində biz də sülh bəyanatında göstərildiyi kimi maneəsiz şəkildə Ermənistan ərazisindən istifadə edərək Naxçıvanın və Azərbaycanın digər əsas hissəsi arasında nəqliyyat infrastruktur əlaqələrinin açılmasını istəyirik. Yəni, bizim Zəngəzur dəhliz dediyimiz Azərbaycanın Zəngilan rayonunu Naxçıvan Muxtar Respublikasının Ordubad rayonu ilə birləşdirəcək dəmir yolu və avtomobil yolunun bir paralel şəkildə çəkilməsi və istifadəyə başlaması ilə bağlıdır. Bununla bağlı tək Azərbaycan yox, eyni vaxtda biz Türkiyənin və Rusiyanın da narahat olduğunu görürük. Çünki artıq Rusiyada ikinci və hətta üçüncü toplantıdakı sırf bununla bağlı kommunikasiyanın açılmasını istəyir. Çünki Rusiyada bu şəkildə həm özünün sərbəst şəkildə hərəkət etməsini, həm də regionda artıq bir qarşılıq kommunikasiyanın açılmasını istəyir. Eyni şəkildə Türkiyə xatırlayırsa birbaşa İğdırdan bu yaxınlarda yeni açıqlama verdi. Türkiyə rəsmiləri İğdırdan birbaşa Azərbaycana yol olacaq, bu yolun işlək olunması ilə bağlı bir açıqlama verdi. Hətta biz bildiyimiz qədər İğdırdan artıq Naxçıvan sərhədinə qədər dəmir yol xətti çəkilişləri başlayır. Digər tərəfdən biz Ağbəndə qədər Zəngilan rayonunun Ağbənd qəsəbəsində dəmir yolu və avtomobil yolunun əsasını qoymuşuq və sürətli şəkildə o yol bərpa olunur. Və əlbəttə ki, aradakı o Zəngəzur ərazisindən keçən həmin qovşaq olmadan bizim Ağbəndə çəkdiyimiz avtomobil və dəmir yollarının eyni şəkildə Türkiyənin İğdıra çəkdiyi dəmir yolunun, İğdırın Naxçıvan çəkdiyi dəmir yolunun iqtisadi perspektivliyi olmur. Çünki arada bir kəsinti qalır. Və artıq Ermənistan bir ildən çox söz verdiyi şəkildə və bundan sonra Rusiyada, həm Soçidə, ondan əvvəlki
ölkə rəhbərlərinin üçtərəfli görüşündən, ondan əvvəl Xarici İşlər Nazirlərinin üçtərəfli görüşlərində və s. Qəbul etdiyi, təsdiqlədiyi, söz verdiyi kommunikasiyanın açılması məsələsini həll eləsin. Biz bu iki məsələni Soçi görüşündə yeni dilə gətirdik, həm delimitasiya, həm kommunikasiyanın açılması məsələsini və Avropa İttifaqı ilə olan görüşlərdə yenə biz mövqeyimizi ortaya qoyuruq ki, məhz elə Azərbaycanın həm sərhədlərin sivil şəkildə, sülh şəkildə delimitasiya edilməsi ilə bağlı təklifi, həm də eyni vaxtda nəqliyyat kommunikasiya dəhlizlərinin açılması da təklifi əslində sülhə ən böyük töhfədir. Məhz kommunikasiyalar açıldıqdan, sərhədlər açıldıqdan sonra iki ölkə arasında, iki xalq arasında sülh mümkündür. Yoxsa sərhədləri bağlayıb, kommunikasiya olmadan öz xalqına sadəcə nifrət, revanşizm, şovinist ideyalar aşılamaqla əlbəttə ki, iki cəmiyyət arasında, Azərbaycan və Ermənistan cəmiyyət arasında sülh ola bilməz. Turab bəy, təşəkkürümüzü bildirirsiniz studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bölüşdüyünüz üçün. Belə, dəyərli izləyicilər, təbii ki, Xarici İşlər Nazirləri Şurasının Stokholmda keçirilən iclasında müzakirəyə çıxarılan əsas məsələlərə dair siyasi şərhçimiz də öz fikirlərini söylədi. Təbii ki, Azərbaycan da artıq ölkənin narahat eləyən əsas məsələləri gündəmə gətirdi. Burada itkin düşmüş 4000-ə yaxın şəxsdən söhbət gedir. Həmçinin ərazilərimizin minalanmasından və xəritələrin hələ də bizə təhvil verilməməsindən söhbət gedir. Eləcə də Ceyhun Bayramovun vurguladığı kimi əsas məqam ondan ibarətdir ki, hələ də Qarabağda, Azərbaycan ərazilərində qanunsuz erməni silahlı birləşmələri var və beynəlxalq ictimaiyyət buna dair Ermənistana təzyiq göstərməlidir. Biz bunların həllinə nail olmağa çalışırıq, regiona sülh gətirməyə çalışırıq və Xarici İşlər Nazirləri Şurasının iclasında da bu məsələ kifayət qədər geniş şəkildə gündəmə gətirildi. Ümid eləyək ki, bir nəticə də əldə olunacaq. Elə toplantıya diqqət yetirsək, sənə də qeyd elədiyin kimi, əslində Azərbaycan tərəfi daha sərt bəyanatlarla çıxış elədilər və Ermənistanın cəzalandırılmasını, ona qarşı təzyiqlərin artırılmasını qarşı tərəflərdən tələb etdilər və eyni zamanda bir sıra ölkələr Azərbaycanla işğaldan azad olmuş ərazilərdə elə Birləşmiş Ştatlar energetika və digər layihələrin icrasında da maraqla iştirak edəcəklərini qeyd elədilər. Bizim isə əsas digər məsələlərimizdən biri uzun günlərdir ki, artıq parlament iclası keçirilir həm komitələrdə. Bu proses bitdi və büdcə ilə bağlı müzakirələr aparıldı. Nəhayət ki, bugün qanun layihəsinin qəbulu nəzərdə tutulub. Amma digər məsələlər də gündəliyə daxil edilib. İstərdik bununla bağlı bağlantı edək. Milli Məclisin üzvü Arzu Nağıyevdən ətraflı soruşaq. Arzu müəllim, salam. Arzu bəy, hər vaxtınız xeyir olsun. Salamlayıram. Salamınız xeyir, mən də sizi salamlayıram. Arzu bəy. Bilirik ki, Milli Məclisin bugün keçiriləcək iclasında 33 məsələ gündəliyə daxildir və bu dəfə artıq 3-cü oxunuş həyata keçiriləcək gələn ilin dövlət büdcəsinə dair bir sıra məsələlər müzakirəyə çıxarılacaq. Xüsusilə də sosial istiqamətli mövzular müzakirə mövzusu olacaq. Detallı şəkildə sizdən məlumatları öyrənək. Düz qeyd etdiniz ki, artıq hökumətin iştirakı ilə, eyni zamanda hökumət üzvlərinin, nazirlərin, komitə rəhbərlərinin iştirakı ilə büdcə layihəsinin əsasən müzakirəsi komitələrdə də bitib, eyni zamanda plenar iclasın ikinci oxunuşda da bitib. Bugün artıq üçüncü oxunuşda dekabrın üçündə, yəni keçirəcək iclasın gündəliyinə 33 məsələ təklif olunub. Bunların üçüncü oxunuşda olan əsasən sosial paketdir. Bildiyiniz kimi 2022-ci ilin dövlət büdcəsidir, Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsidir, işsizlikdən sığorta, yaşayış minimumu və ehtiyac meyarının həddi haqqında vergi məcəlləsində bir sıra dəyişikliklər edilməsi məsələsi üçüncü oxunuşda gündəlikdədir. Bundan başqa üçüncü oxunuşda inzibati xətalar məcəlləsində müvafiq. Ən maraqlı məqamlardan da biri yerli bələdiyyə vergilər və ödənişlər haqqındadır. Hansı ki, bu da bir ciddi müzakirələrə səbəb olan məsələdir. Yəni, hər bir bələdiyyənin ərazisində olan istər tikinti materialları, digər məsələlərin məhz büdcəyə necə ödənilməsi məsələsi bugün gündəmdədir. Bundan sonra vəkillər və vəkillik fəaliyyəti haqqındadır, sosial sığorta, nağdsız hesablaşmalar, yəni iqtisadi və sosial paket əsasən bugün üçüncü oxunuşda plenar iclasa təqdim olunur. İcra haqqında, hüquqi şəxslərin dövlət qeydiyyatı, dövlət satın almaları haqqında, dövlət rüsumları haqqında bunlar üçüncü oxunuşdadır. Artıq
bir neçə dəfə müzakirə olunub, qeyd olunan kimi bütün komitələrdə demək olar ki, çox ciddi dinləmələr keçirilib. Çünki əsas məsələ bugün əsas təbəqə ilə işləmək, digər istiqamətdə işləmək və bu təbii ki, büdcədə öz əksini tapıb. Çünki büdcə ciddi bir büdcədir, qələbə büdcəsidir, zəfər büdcəsidir və burada da sosial paket, eyni zamanda işğaldan azad olmuş ərazilərin yenidən bərpası istiqamətində ciddi addımlar atılır. Bundan başqa bir sıra su məcəlləsi, balıqçılıqla və digər istiqamətdə də müəyyən daxil olmuş layihələrin müzakirəsidir, hərbi qulluqçularla bağlı məhkəmə və hüquq mühafizə orqanları işçilərinin sığortası, yəni eyni zamanda hərbiçilərin sığorta məsələsi, xarici və xaricdə ölkələrdə beynəlxalq təşkilatın fəaliyyət göstərən diplomatik nümayəndələrlə bağlı. Yəni, çox məhsuldar bir gün gözləyir. Eyni zamanda hətta Milli Məclisin özünün 2022-ci il xərclər smetası tutulur. Milli Məclisin hesablama palatasının büdcəsi, xərclər smetası. Yəni, bir sıra əsasən üçüncü oxunuşdadır. Sonra birinci və ikinci oxunuşda Dövlət Pedagoji Universitetinin 100 illiyi ilə bağlı yubiley medalının təsis edilməsi, müdafiə sənaye sahəsində əməkdaşlığa görə təsis olunma, 15 yaşı tamam olmamış Azərbaycan Respublikası vətəndaşlarının fərdi identifikasiya kartı haqqında və bir sıra maraqlı məqamlardan da biri inzibati xətalar məcəlləsində dəyişiklik edilməsi, sonra kəşfiyyat və kəşfiyyat haqqında qanunda müvafiq dəyişikliklər, müəllif hüququ, məhkəmələr və hakimlər haqqında bunlar artıq birinci oxunuşdadır. Yəni, 33 bugün layihə plenar iclasa təqdim olunur və düşünürəm ki, çox ciddi müzakirələrə səbəb olan necə deyərlər, layihələrdir və bunlar da artıq çox müzakirə olunub və üçüncü oxunuşdan yəqin ki, qəbul olunması gözlənilir. Arzu müəllim, bugün yəqin ki, müzakirələr bitəcəyi artıq büdcə hökumətə təqdim olunacaq. Siz regionlarda da əhali ilə görüşürsünüz, eyni zamanda Qarabağ müharibəsi iştirakçısınız. Qısa olaraq bilmək istəyərdik, hamını ictimaiyyəti düşündürən bir məsələ bu büdcədən, büdcə xərclərindən əhali əsasında xüsusi kateqoriyadan olan şəxslər nə əldə edə biləcəklər? Bununla bağlı siz, digər deputatlar hansı kontekstdən çıxış edəcəksiniz? Qısa olaraq zəhmət olmasa məlumat verərsiniz. Bilirsiniz, əsasən ən həssas təbəqə olan qazilər və şəhid ailələri ilə bağlı, eyni zamanda minimum əmək haqqı ilə bağlı, meyyarlarla bağlı bütün deputatlar demək olar ki, ilk növbədə təhlükəsizlik və suverenliklə bərabər hər bir Azərbaycan vətəndaşının əsas da həssas təbəqənin rifahı haqqında polemikalar aparıb, müzakirələr aparıb. Əsas bütün deputatları maraqlandıran, eyni zamanda Azərbaycan xalqın maraqlandıran və həssas təbəqə ilə bağlı əsas müzakirələr onun üzərində qurulur ki, onların sosial vəziyyətini necə daha da artırmaq, eyni zamanda iş yerlərinin yenidən açılması, yeni iş yerlərinin açılması məsələsi əsas gündəmdə olan məsələlərdir. Təşəkkürümüzü bildiririk, Arzu müəllim, sizə minnətdarıq fikirlərinizi bizimlə bölüşdüyünüz üçün və Milli Məclisin təxminən bir saat sonra keçiriləcək iclasında hansı məsələlər detallı şəkildə müzakirəyə çıxarılacaq bu barədə bizə məlumat verdiyiniz üçün. Dəyərli izləyicilərimiz, dünyada 3 dekabr tarixi əlilliyi olan insanların beynəlxalq günü kimi qeyd olunur və buna dair Dövlət Yol Polisi İdarəsindən də sürücülərə müraciət olunub və həmin yol nişan onlarına xüsusilə diqqət yetirmələri xahiş olunub. Bəli, əlillərə hər zaman elə münasibət göstərilməlidir ki, cəmiyyətdə daha doğrusu yollar və digər məsələlər elə tənzimlənməlidir ki, onların da rahat şəkildə hərəkət etmələri üçün şərait yaradılsın. Çalışacaq ki, bu istiqamətdə danışaq, amma hələ ki, verilişimizin birinci hissəsi artıq başa çatır və ikinci hissədə də aktual mövzuları müzakirəyə çıxaracaq. Az sonra ayıl 24-də xəbərlər buraxılışını izləyəcəksiniz. Daha sonra isə işgüzar səhər komandası yenidən öz fəaliyyətini davam etdirəcək.